18-ci ilin 8 oktyabr tarixində Gürcüstan prezidenti seçkilərinin ikinci turu keçiriləcək. Seçki məntəqəsinə gedərkən üzərinizdə Gürcüstan vətəndaşının şəxsiyyət vəsiqəsi və ya Gürcüstan vətəndaşı pasportu olsun. Yadda saxlayın ki, marklanmanızın olduğu aşkarlandığı halda sizə səs vermədə iştirak etmək hüququ verilməyəcək. Qeydiyyatçı yanında marklanma prosedurunu keçin. Seçicilər siyahısında imzanızı atın. Qeydiyyatçıdan möhür və imza ilə təsdiqlənmiş bülleteni alın. Səs vermə kabinəsində seçiminizi edin və bülleteni ilə qatlayın ki, kimə səs verdiyiniz görünməsin. Səs vermək gizlidir. Kabinədə foto və video çəkiliş qadağandır. Kabinədən çıxdıqdan sonra bülleteni zərfə özünüz yerləşdirin və zərfi seçki qutusuna salın. MSK Demokratiya Xidməti.